Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərsu Açıq Səhmdar Cəmiyyəti Səbail Rayon Su Kanal İdarəsinin su və kanalizasiya şəbəkələrinin istismarı sahəsinin rəisi Fərəməz Əmirxanoğlu Əliyev vəfat edib. Report xəbər verir ki, bu barədə Azərsu məlumat yayıb, qeyd edilib ki, Fərəməz Əliyevin əmək fəaliyyəti bütünlüklə içməli su təchizatı və kanalizasiya sektoru ilə bağlı olub.